Çox maraqlıdır ki, vaksin pasportu da hazırda gündəmdə deyil. Yəni, saxta olaraq vaksin vurdurmaqla bağlı sənəd alanlar bu sənədi necə istifadə edəcək və ya harada istifadə edəcək? Bəlkə belə bir ara xəbərlər yayılmışdı ki, hansısa bir üstünlük veriləcək vaksin. İmtiyazlar, hamısı ki, müzakirə olunur, ancaq deputatlar bunu açıqlayır. Çox maraqlıdır, həqiqətən, yəni insanlar nəyi fikirləşir, nəyə əsasən belə üsullara əl atırlar ki, bilirik ki, hazırda çox gərgindir, insanların hər bir gərgindir bu vaksinasiya dövründə, yəni daha doğrusu elə pandemiya dövründə, hələ-hələ belə saxta sənədlər alıb, sonra da yəni mən vaksin vurdurmuşam, daha rahat gəzə bilərəm deyib də, bəlkə daşıyıcı ola bilərsiniz, bəlkə virus ola bilərsiniz və bu ətrafa yaya bilərsiniz, yəni hansı niyyətlə bu addım atılır, həqiqətən də müzakirə olunacaq bir məqamdır. Biz hazır ki, gəldiyimiz mərhələni koronavirus mənzərəsini və koronavirusla mübarizə mərhələsini müzakirə edəcəyik. Bunun üçün bizimlə bağlantıda həkim Adil Qeybulladır. Adil həkim, salamlayırıq sizə, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Adil həkim, təbii ki, rəqəmlər artıq biz deyə bilərik son 2 həftədir ki, 2000 üzərindədir və 2000 üzərində stabil olaraq qalır. Sadəcə olaraq həftənin əvvəlində, sadəcə birinci günlər 1099 rəqəmlərinə enir. O da məlum məsələdir ki, həftə sonları daha az test icra olunur. Və bugün gəldiyimiz mənzərə 2200 üzərində bir yoluxma sayı var. Yoluxma sayı da 2000 üzərində qaldıqca yenidən bir iddialar, şayələr yaranır ki, yenidən qapadılmalara gedilə bilər. Sizcə bugünkü mənzərə bizə nə deyir? Qapadılmalara ehtiyac varmı? Reallıqdır mı? Hər halda epidemioloji vəziyyətdən asılı olaraq müəyyən qərarlar verilə bilər. Əlbəttə ki, vəziyyət pisləşsə, mütləq karantin qaydalarının müəyyən sərtləşmələri ola bilər. Burada əsas məqsəd təmasların qarşısını almaqdır. Siz bilirsiniz ki, indi müəyyən problemlər var. Yəni, problem ondan ibarət ki, bir tərəfdən bizim yaşə müəssisələri işləyir. Restoranlarda insanlar 3 saat, 4 saat daha çox bəzən otururlar, əylənirlər və s. Və burada maskasız otururlar təbii ki, məsafə, digər faktorlar gözlənilmir və qapalı mühitdə bu baş verir. Amma digər tərəfdən biz insanlardan həm də tələb edirik ki, bayırda maska taq. Yəni, bunlarda məntiqi uzlaşma yoxdur. O baxımdan da karantin qaydaları birinci növbədə qapalı mühitdə sərtləşmə tələb edir, sonra isə açıq mühitdə bu keçə bilər. Bunu qapalı mühitdə bu cür boş sahələr olurlar, bu cür boşluqlar olurlar. Biz açıq mühitdə insanlardan maska taqmağı tələb edilməyimiz o qədər də məntiqi görünmür. İkinci tərəfdən də, əgər hansısa bir sərtləşmələr, hətta SMS razılaşmalarına qədər gedilsə, təbii ki, bu epidemioloji vəziyyətin diktəsi altında ola bilər. Məqsəd təmasları məhdudlaşdırmaq, yoluxma sayını azaltmaq, amma yoluxma sayını azaltmaq təkcə karantin qaydalarına bağlı deyil. Onun üçün test sayı artırılmalıdır. Azərbaycan Həkimləri İctimai Birliyi olaraq biz artıq təşviklər paketi hazırlamışıq və bu təşviklər paketində bu məsələlərin qarşısını almaq üçün artıq əldə olan imkanlardan necə yararlanmaq lazımdır olaraq biz göstərmişik. Yəni, məsələn, bugün vaksinasiya aparılır, amma kütləvi vaksinasiyanın dünyada aparılma praktikası var. Bundan əməl edilməlidir. Yəni, bundan yararlanmaq lazımdır ki, maksimum qısa müddətdə yüksək effektivliyi və əhalinin böyük əksəriyyətini əhatə edən vaksinasiya prosesi həyata keçsin ki, biz yaya qədər insanların əksər hissəsini immunizasiya eləyə bilək. Digər tərəfdən də biz əsas məsələlərdən biri yaya qədər, yəni müəyyən qədər kollektiv immunitetə yaxın olmalıyıq. Buna görə də kütləvi testləşmə aparılmalı. Kütləvi testləşmədə əsas məqsəd odur ki, bugün açıq etiraf eləmək lazımdır. Xəstələr küçələrdə, hər yerdə gəzir demək olar. Məsələn, kim dəsə bir testlə, test müsbət çıxdı o adama, yəni məcbur eləmək evdə qalsın və s. Amma siz bilirsiniz ki, nə qədər insanlar COVID-lə, avtobuslarda, ictimai yerlərdə sərbəst gəzirlər, hərəkət edirlər, xəstəxanlara gəlirlər, mayinlərdən keçirlər, bir-birinə qonaq gedirlər və insanlar sanki bu xəstəliyə bir belə barmaq arası yanaşırlar. Və məsələ bu testləşmə olsa, vaxtında heç olmasa insanları aşkar eləmək, vaxtında onları malicəyə cəlb eləmək, marifləndiş işini düz qurmaq və bu ilə bağlı da insanların bu xəstəliyin mahiyyətini başa salmaq. Məsələn, gündə 35 ola bilər, bəlkə də o rəqəm daha çoxdur. Çünki bəziləri qeydiyyata düşməyə bilər. Bunlar xəstəxanada ölən xəstələrdir. Yəni, bütün bunları başa salmaq lazım ki, bugün bizim COVID-dən pandemiya sürəcini itirdiyimiz adamlar ikinci Qarabağ savaşında itirdiyimiz insanlardan çoxdur.
Bu da elə bir müharibədir. Yəni, biraz ehtiyatlı olmaq lazımdır. Maksimum bir-birimizi qorumalıyıq və maksimum biz genofondu qorumalıyıq və bütün imkanlar da buna səbəbər olmalıdır. Adil həkim, siz çıxışınıza vurguladınız ki, təbii ki, mövcud vəziyyətə uyğun olaraq aidiyyəti orqan, yəni operativ qərargahdan bir açıqlama gələcək ki, hansı zəruridir? Yəni sizin fikriniz alaq, sizcə indiki rəqəmlərdə sərtləşdirmə zəruridir mi? Mən düşünürəm ki, indiki rəqəmlərdə situasiyada olmalı ki, qapalı mühitdə biz tam məsələləri həll eləməmiş, açıq havada, insanlarda maska taxmağı tələb etməyimiz düzgün görünmür. Mən o görə deyirəm ki, əgər biz bu mühitdə biz çalışmalıyıq ki, indisi statusu saxlayaq. Amma bu artım müşahidə edilsə, təbii ki, əlbəttə müəyyən sərtləşmələr ola bilər. Bu sərtləşmələr gəlib son lockdownlara qədər, o SMS icazələrinə qədər gəlib çıxa bilər. Amma bu bir dalğadır, bu dalğanın pik nöqtəsi və iniş nöqtəsi olur. İndi vaksinasiya gedir. Sadəcə o bunları sürətləndirmək lazım ki, insanlarda kollektiv immunitetə çata bilər. Digər tərəfdən vaksinasiya olunmuş və təxminən ay yarım vaxt keçən insanları da yoxlamaq lazımdır ki, heç olmasa hansısa dövlət hesabına vəsəl, bir baxaq ki, nə dərəcədə insanlarda immunitet yaranmış olub. Bu vaksinasiyanın effekti nə dərəcədə olub, biz bu işi görürüksə nəyə nail olub, nəticələrimiz nədən ibarət. Bu həm də post-covid dövründə çalışmalar üçün bizə çox vacibdir bunlar eləmək. Və bayaq siz dediniz, bu vaksinasiyayla bağlı, bu immun pasport məsələsi, əslində bu immun pasport almaq, yəni bu insanların iki kateqoriya var burada. Birinci kateqoriya immun pasportun üstünlüklərindən güya istifadə eləmək, ya harasa viz alanda, ya ölkə daxilində sabah güzəşlər olanda, bunlar bunu eşidiblər. İkinci tərəfdən də sadəcə vaksin vurdurmaqdan qorxanlar, o sənədi almaq və bu ilə özün vurdurmuş kimi göstərənlər. O bütün bu işə gedənlər özləri də bu kütləvi vaksinasiyanın kimi vacib, genofond üçün həyatı vacib bir işin mahiyyətini dərk eləməyənlərdir ki, sadəcə olaraq hüquqi məsuliyyət yaradan bir əmələ əl atırlar. Vaksinasiya məsələsini daha geniş sizlə müzakirə edəcəm, amma ondan əvvəl siz iki dəfə çıxışınızda vurguladınız ki, yəni sərt karantin tədbirləri təşkil edilsə belə, yəni mütləq məsələn qapalı şəraitdə maska taxmaq məsələsi tənzimlənməlidir, daha sonra açıq havada maska taxmaq zəruriliyi və yaxud vətəndaşlardan tələb olunmalıdır. Məlum məsələ son iki gündür ki, belə desək, sosial şəbəkələrdə yeni bir aksiya başlanıb, hansı ki açıq havada maska taxmaqdan imtina ilə bağlı bu qərarın ləğv edilməsi istiqamətidir. Siz necə fikirləşirsiniz? Hazırki vəziyyətdə, yəni açıq hava şəraitində maska taxmaq hələ də zəruridir. Yəni bunun bir effekti varmı? Sizcə yəni və yaxud bu qərar götürülməlidirmi? Götürülərsə nə baş verər? Əvvəla bu işin bir tərəfinə gəlib baxaq. Açıq havada insanlara maska taxmağını siz kənardan durub diqqət edəsəz, görəcəksiniz ki, maskaların 70-80% düzgün taxılmır. Kimisə burnu açıq, kimsə tez-tez maskanı aşağı yuxarı edir. Daim əl müxtəlif yerlərə dəyir və maskaya vs. Yəni, maska taxmaq şərt deyil, maskadan düzgün istifadə eləməkdir şərtdir. Hansı maska neçə saat dözüm göstərir? 2 saat, 1 sutka, 2 sutka və s. Bütün bunlar maskaların təyinatından da asıldı, maskanın növündən da asıldı. Adam var cibində bir maska gəzdirir, bəlkə də pandemiyadan əvvəl alınmış maskadır, onu hər gün taxır. Yəni, bu cür hallar da var. Yəni, bayırda maska taxmaq əslində o halda mümkün ola bilər ki, artıq bütün karantin qaydaları qapalı mühitdə sərtləşib və biz artıq açıq mühitdə keçmişik. Qapalı mühitdə siz bu gecə vaxtı, axşamlar gedin Bakı şəhərin kifayət qədər geniş olan restoranlar şəbəkəsinə, ictimai yaşa məsələlərinə baxın. Orada yüzlərlə insanlar oturub, saatlarla otururlar, əylənirlər, yemək yiyirlər, söhbət edirlər. Bunlar hamısı maskasız baş verir. Qapalı mühitdə və orada ventilasiya imkanları nə dərəcələri bilmir. Ondan az bir nəfərin orada xəstə olmaq, indiki mutagen ştamların həddən artıq kontagioz yoluxucu olan mutagen ştamların olduğu vaxtda həmin yerdə açıq bu cür yəni maskasız oturmaq nə deməkdir? Yəni, biz bir tərəfdən bu cür məsələləri boş bıraxmışıq. Amma digər tərəfdən açıq havada insanlardan tələb edir ki, maska taxın. Bunlar bir-birinə məntiqi baxımdan uzlaşmır. Ona görə də insanların etirazı məntiqi görünür əslində. O baxımdan da mən düşünürəm ki,
açıq havada, hansısa formada yumuşaldılmalar olmalıdır. Məsələn, avtobus dayanacaqlarında, müəyyən deyək ki, sıx əhalinin toplaşdığı yerdə, məsələn, hansısa elanlar verilə bilər. Məsələn, deyək ki, hansısa bir yerdə insanlar sıraya düzülüb, bulvarda əyləncə mərkəzlərində, müxtəlif yerlərdə insanlar müəyyən sıx toplaşıb, orada elan verilə bilər ki, hamı maskada olsun. İnsan çıxıb bir sərbəst gəzirsə, yəni bunun artıq o maska taxmanı bir lüzum görülmür. O halda ki, yenə deyirəm, bizim restoranlarda bu qaydalar qapalı mühitdə pozulub. Toylar icra olunur və heç kiməsi deyil ki, kifayət qədər müəyyən yollarla, əyri yollarla da toylar və s. kütləvi tədbirlər aparılır. Bunlar əslində hamısı bu cür yoluxmaların əsasında dayanan amillərdir ki, biz bəzən bunların ya fərqinə varmırıq, ya demirik. Amma bunlar faktdır və bunları da etiraf eləmək lazımdır. Bəli. Adil həkim, siz çıxışınıza vurğuladınız. Mən istəyərdim buna da aydınlıq gətirəm. Məlum məsələ həm yoluxma sayı artdıqda ki, vaksinasiyadan əvvəl qeyd edirdi ki, ümid vaksinədir. İndi artıq yanvarın 18-dən vaksin vurulur. Artıq bu 3 ay ərzində deyə bilərik, vaksin vurduranların sayı 1 milyon üzərindədir. Sizcə, təbii ki, burada insanların maraqlı olmağı ilk planda dayanır. İnsanlar maraqlı olmalıdırlar. Saxta sənədlər alıb da mən vaksin vurdurub deyib bu siyahıya daxil olmamalıdırlar. Amma yaya qədər biz sizcə bu gedişatının hansı nəticəyə gəlib çıxa bilər? Yəni, yaya kimi qarşıdakı 4 ay ərzində bu istiqamətdə davam edərsə, nə qədər şəxs vaksin vurdura bilər, bu sayı nə qədərə çata bilər və say artdıqca sizcə bu rəqəmlərdəki bu hərəkətlilik nisbətən dəyişə bilərmi? Sinovac şirkətinin təqdim elədiyi, istehsal elədiyi Coronavac vaksininin trayllarla, çalışmalarının Dünya Səhiyyə Təşkilatına təqdim olunan deməli, nəticələrində vaksinin aktivliyi 80% üzərində dayanır. Bu deməkdir ki, immunizasiya olunan əhalinin 80%-ində bu deməli, immunitet yaranmış olur. Burada interferon yüksək olanlar var, immun sistemi zəif olanlar var. Təbii ki, amma da eyni reaksiya müşahidə edilmir. O baxımdan 80% yəni yaxşı bir rəqəmdir. Əgər doğrudan da bu vaksinasiya səmimi aparılsa, mən bu yəni qeyd edirəm. Səmimi olaraq da yəni nəyə nəzərdə tutursunuz, buna bir aydınlıq gətirək. Həqiqətən qayda qanunla da formal olaraq yalandan rəqəmlər demək, kiməsə yalandan pasport vermək, nə bilim, bu cür hallar olmasın. Negativ hallarla, statistika xatirinə və s. yox. Səmimi olaraq bu vaksinasiya aparmaq, yəni necə deyirlər, vicdan daxilində aparmaq. Əgər bu baş verirsə, əlbəttə, bunun nəticələri olacaq və təxminən ay yarım sonra vaksinasiya olan insanlarda ikinci də olmaq şərti ilə yəni immun sistem formalaşması baş verəcək. Məsələn, müəyyən şayələr gəlirdi ki, vaksinin bir hissəsi vurulur, bir yarısı vurulmur, nə bilim, müxtəlif. Müəyyən adamlar gəlib vaksin vurdurmayanlara qeyd edirlər ki, məsələn, qol çək vuruldu və s. Yəni, bu cür hallar, mən demirəm ki, bunlar var. Mən bunların, yəni, bunlar haqqında dəqiq məlumata malik deyiləm. Amma bu cür şayələr varsa, mütləq hüquq mühafizə orqanları, müvafiq təşkilatlar bunu araşdırmalıdırlar. Ki, bu var ya yox. Əgər araşdırmırlarsa, deməli, bu məsələdə artıq səmimiyyətdən söhbət gedə bilməz. Bu kütləvi vaksinasiya ümummilli bir prosesdir. Bu genofondun təhlükəsizliyi məsələsidir. Yəni necə yəni, bunu insanlara çıxıb izah eləmək, maarifləndirilmişin yaxşı qurmaq, başa salmaq ki, ay cəmat, bu koronavirus, koronavak vaksini və ya digər vaksinlər, məsələn, AstraZeneca vaksini haqqında müxtəlif şairlər siz bilirsiniz ki, gəzir, biz o vaksinin növbəti almalıyıq. Mən ona görə də hesab edirəm ki, o ilə bağlı da indi imkanınız olsa mən bir neçə kəlmə deyərəm. Yəni bu vaksinin ətrafında da çox böyük şairlərdir. Bu, ən keyfiyyətli vaksindir bu gün dünyada, təsəvvür edin. Və ən ucuz vaksindir, yəni kifayət qədər bazara da ucuz bıraxılıb. Söhbət ondan gedir ki, bu şayələrin qarşısını almaq lazımdır. İlk vaxtlar, pandemiyanın ilk dövründə koronavirus var, yox məsələsi ilə bağlı xeyli insanlarda şübhələr. Bu şübhələr də əslində bir sürətləndirən, bunları körükləndirən adamlar vardı, müəyyən mənbələr vardı təbii. Bu infodemiya, dezinformasiya baş alıb gedir və bu xeyli ruhən zəyib, təlqinə meyilli adamlarda öz təsirinə salırdı. İndi də vaksinasiyanın bağlı bu proses gedir və vaksinasiya məsələsindən bağlı ciddi şəkildə bu məsələ üzərində nəzarət olmasa, bu məsələ səmimi həyata keçirilməsə, əlbəttə biz bundan effekt görməyəcəyik.
və lazımı effekt ala bilməyəsi. Amma biz bunu səmimi aparsaq, yəqin ki, daha çox nəticə ala biləsik. Hər halda ola bilər ki, pandemiyanın növbəti dalğaları da ola bilər, onun qarşısının azı alına bilər. Vaksinasiyanın əslində tətbiqində iki əsas məsələ var. Sizin də qeyd elədiyiniz kimi bu məsələnin vicdanla həyata keçirilməsi və eyni zamanda vətəndaşlar tərəfindən də vaxtında onların müraciət etmələridir bu proseslə bağlı. Adil həkim, mən koronavirusdan sağalanlarla bağlı bir sizdən sual ünvanlamaq istəyirəm. Çünki koronavirusa yoluxmaq bir dərddir, bundan sağalmaq bir ayrı dərddir. Koronavirusdan sağlanlar arasında hazırda belə bir fikirlər formalaşıb ki, artıq o 14 gün müddətində hansı ki onların izolyasiya və müalicə dövrü başa çatır, bundan sonra müəyyən bir müayinələrdən keçib başqa bir müalicə üzrə onlar davam etməlidirlər. Bu zəruridirmi? Əgər zəruridirsə, bu şəxslər, koronavirusdan sağalan şəxslər hansı müayinələrdən keçməli və hansı müalicəni tətbiq etməlidirlər? Bu zəruridir. Ümumiyyətlə pandemiya müddəti boyu, yəni biz xeyli məsələləri əvvəl düşündüyümüz, inkar elədik. Bəzi proqnozlar düz çıxmadı, bilirsiniz ki, hətta ən aparıcı mərkəzlərin və bu pandemiyanın bu dərəcədə uzanması da proqnozlaşdırılan deyildi. Bütün bunlar göstərir ki, hələ bizi hansı sürprizlər gözləyir, bir mənalı demək çətindir. O baxımdan da bu post-covid sindrom deyilən xəstəlikdən sağalmış insanlarda xeyli əlamətlər toplusu var. İnsanlar sanki özlərini bir zəifləmiş, haldan düşmüş, daxilən boşalmış və müxtəlif bu şikayətlər var. Onu bəlkə də bəziləri sözlə ifadə edə bilmir, amma onun mahiyyətindən ibarət ki, xəstəliklə ciddi şəkildə çarpışmış immun sistemi resursları xeyli aşağı düşür. Bunu insan özündə hiss eləyir. Məsələn, bu cür şəxslərdə leykositlərin hətta aşağı olması və digər hallar qeydə alınır, temperaturun aşağı olması və s. kimi. Əlbəttə, bütün bunlar hamısı göstərir ki, orqanizm xəstəliklə mübarizədə xeyli təlatümlər keçirmişdir və buna güclənən bütün, bundan bağlı olan, assosiativ əlaqəli olan bütün orqanizmin o necə deyə, özünü tənzimləmə mexanizmləri hamısı əziyyət çəkir və bunu da insan özündə hiss eləyir. Və bu cür xəstələrə müəyyən bir rehabilitasiyon kurs keçirilməsi məqsədi uyğun olur. Məsələn, yoxlayırsan, görürsən, zülal düşüb aşağı, digər götürücülərin dəyişməsi olur, bəzi xəstəliklərin şiddətlənməsi baş verir. Bütün bunlarla bağlı həm simptomatik, həm patogenetik bir müalicə getməlidir. Təbii bunu həkim təyin etməlidir hər xəstə individual olaraq. Amma post-covid sindrom deyilən bir hal var. Artıq bunu Dünya Səhiyyə Təşkilatı da yəni beynəlxalq Dünya Səhiyyə Təşkilatı öz başına bunu qeyd eləmir. Bilirsiniz ki, bu mötəbər xəstəliklərin nəzarət və profilaktika mərkəzlərindən gələn rəylər əsasında formalaşır və ondan sonra tövsiyələr şəklində yəni bu məsələlər izah edilir. Aynen. Və tövsiyə verilir.